Muhammedin və alə əlihi və ashabihi əcmənin və ba'd. Selamun aleyküm və rahmetullah və bərəkatuh. Deməli, biz davam edirik dərsimizi. Deməli, gəlib çatdıq 7-ci məsələyə, hansı ki, İslamdan çıxardı insanı. O da müəllif buyurdu ki, o da sehirdir. Yəni, sehirdə dindən çıxardan məsələlərdən biridir. Və bundan qabaq demişdik ki, Şeyx Rahimullah 10 dənə məsələni getirib və dedik, birinci nədir? Şirk, Allahla öz aranda vasitə qoşmaq, şəfaatçi qoşub etmək, ona təvəkkülləmək, sonra üçüncü, kim kafiri kafir görməsə və ya şək eləsə onun küfründə və ya onun yolunu da düz görsə, sonra dördüncü, Peyğəmbər sallallahu aleyhi ve sellem gələn məsələn, ikrah etsə, istəməsə, ikrah etsə, hətta etsə belə kafirdir. Sonra beşinci, kim Peyğəmbər sallallahu aleyhi ve sellem başqa yolu üstün görsə və daha düz görsə, o da kafir olur. Altıncı isə kim Peyğəmbər sallallahu aleyhi ve sellem istihza eləsə və yedinci də sehir. Deməli, istihza mövzusunda da dedik ki, istihza nədən əvvəlkilərdən? Nədir fərqləndirən istihza? Yəni, altıncı məsələ nədən fərqlənir əvvəlkilərdən? Hansı ki, şərtlər ona tətbiq olunur. Buna şərtlər tətbiq olunur, təkfirin şərtləri. Çünki istihza eləyən, söyən, o kafir olur. Sadəcə, bəzi alimlər, məsələn, Şeyxülislam kimi, İbn Teymiyyə kimi, deyiblər, əgər o qəsd edirsə, bir dənə kəlmə deyər, məsələn, baxmır, o ələ salmaz, lakin o bilmir. Bilmirsə, onda yox. Amma əgər bilirsə, nə deyir? Din üçün, Allah üçün, Peyğəmbər üçün və bilə-bilə, əgər belə-bilə şeylər edirsə, o, nədir? O kafir olur. Bu şərt, yəni bu məsələ, 6-cı məsələ, qeyri-şərtsiz müsəlmanı kafir edir. Və sonra onun tövbəsi qəbuldur, yoxsa yox. Yəni, amma Şeyx Hüseymin Rahmanullah deyir ki, əgər Allahı söysə, tövbə eləsə, qəbul edirik. Amma Peyğəmbəri söysə, tövbə qəbul et, Peyğəmbər sallallahu aleyhi ve sellem söysə, tövbə eləsə də qəbul etmirik, öldürülür. Aydındır, fərq var. Allahı söyməklə, Peyğəmbər sallallahu aleyhi ve sellem Amma dəlil zad istisnadır belə. Yox, məsələn, dəlillər zad aydındır. Yəni, ağlı olmayan zad aydındır. Yəni, ne üçün bunu alimlər fərqləndirib Allahla Peyğəmbəri sallallahu aleyhi ve sellem'i? Çünki Allah xəbər verib ki, Allah işleyandır. Allah subhanətlə Quranda neçə yerdə deyir ki, tövbə edeyim, mən bağışlayacağım. Ona görə. Amma Peyğəmbər salsan yox. Peyğəmbər salsan haqqı bağışlanmır. Söyən kafirdir. Deməli, hökmü də ölümdür. Amma qeyd eləmək lazımdır ki, sən öldürə bilməzsən. Aydındır, öldürür kim? Hakim. Əgər hakim öldürmürsə, özü cavab verəcək qiyamət günü. Yəni, sən ona görə cavabdeh deyilsən. Yəni, hakim etməsə belə, o deməkdə ölsən edə bilərsən şəriətdə. Yaxşı, sonra müəllif rahimehullah deməli, həmçinin bu məsələ barədə bilmək lazımdır ki, ümumiyyətlə, ondan qabaqki 5 dənəsi isə kim eləsə, o deməkdə eləyən kimi kafir deyə bilərsən. Yəni, o şərtlər var. Çünki bəyan eləməlisən və s. Çünki nə üçün bu məsələyə toxunur? Çünki bu kitabı, İslamdan çıxardan o məsələni, hətta təkfirçilər götürüb əsas eləyiblər özlərinə. Yəni, bununla olan müsəlmanları da İslamdan çıxardırlar. Bu da olan zəlatı düşməyin səbəblərindən biridir. Yəni, cahillərindən onlar elə başa düşüblər ki, bu qaydaları oxuy və dərhal tətbiq elə, xeyr. Bu, bəzi qaydalar dərhal tətbiq olunur, bəzilər isə şərtlərlə. Və şərtsiz tətbiq olunanlar görsən az da ondan. Bu birincisi də hansı keçdi, Peyğəmbər ələ salmaq. Amma o birçilər isə hamısı baxmaq lazımdır, təfsilata girmək lazımdır. Amma hətta söyləyənlər barədə də Allah və Rasulü, Allah xüsusən, o baxmaq lazım. Bəzi amilər onda da təfsilat görürlər. Məsələn, əgər orada adətdirsə, məsələn, bu gözünü açıb orada, adətdir, lakin bilmir nə danışır da, yəni qəsd eləmir, söz gəlişi deyir. Onda biraz şərh var. Bəzilər bunda üzr görmürlər, bəzi alimlər hətta bunda da üzr görürlər. Amma bilirsə nə deyir,
bilsə ki, Allah Subhanahu taala xaliqdir və həmçinin və söyür onu, o ey bilir ona, o kafirdir. Aydındır? Və həmçinin dedik ki, küfür məsələsində mütləq ümumi ilə xüsusini ayırmaq lazımdır. Bir şey ümumən küfürdürsə, o deməkdir, xüsusən onu edən təkfir olunur. Çünki xüsusən kafir demək, tətbiq bir adıma təyin eləmək üçün onun şərtləri var. Nədir şərtləri? Neçə dənədir? 4 dənə. Hansılardır? Gərək ağlı başında olaydı, buluğa çatmalıdır. İkinci, öz ixtiyarın olmalıdır, öz iradəsi ilə. Üçüncü, hüccət qalxmalıdır. Dördüncü, gərək təvil etməməlidir. Yəni, dəlli olub, ola bilər, dəlli var, başqa cür başa düşüb bu. Aydındır. Necə sahabələr, hətta biri içirdi, deyəndə ona Qurandan ayə gətirmişdi. Ki, yəni, ayə mənası odur ki, iman gətirənlərə artıq heç nə yoxdur. Qorxusu yoxdur heç də. Aydın, belə təvil eləmişdi, belə. Bu cür başa düşmüşdü. Bu cür təfsir eləmişdi. Aydındır, belənçi təkfir olunmur. Təvil nə qədər eləyiblər, məsələn, alimlərdən, məsələn, İmam Nəvəvi, İbn Həcər, Əsma-i və Sifətdə və s. Təvil eləyiblər onlar. Dəlillərdə, yəni, başqa cür məna veriblər, çeviriblər. Təvil eləyiblər, o məna. Yəni, alimlər də heç kəs təkfir eləməyib əhlüsünnə vəl cəmaət. Ona görə İmam Əhməd deyir ki, Cəhmiyyənin sözün mən desəydim, Cəhmiyyə alimlərin sözün, həm cahillərin yox. Mən desəydim kafir olardım, lakin mən təkfir eləmirəm, çünki cahil öləm. Hələm alimlərdə üzr görüb. Yəni, Cəhmiyyədə aydın, yəni məruf, aydın firqədir. Və sonra Rəhiməhullah buyurur ki, 7-ci seyir. Deyir ki, Şeyx Rəhiməhullah kim sehri eləsə və ya razı olsa, ondan küfr edib. Və Şeyx Rəhiməhullah burada ayə gətirir ki, وَمَا يُعَلِّمَانِ مِنْ أَحَدٍ حَتَّى يَقُولَ إِنَّمَا نَحْنُ فِتْنَةٌ فَلَا تَكْفُرْ. Bu Bəqərə surəsidir. Bəqərə surəsi 102-ci ayə. Tərcəm oradadır. Deməli, yəni sehir, nə üçün sehir deyilib? Birinci. Yəni sehir kəlməsi gizli olduğuna görə, yəni görünmür. Gizli olduğuna görə ona sehir deyilib. Yəni, gizli edildiyinə görə, Bəqərə surəsi 102-ni açan, gizli edildiyinə görə ona sehir deyilib. Sehir kəlməsi. Çünki gizli edilir, görsənmir. Həmçinin başqa mənalarda da gətirir, məsələn, allatmaq, həqiqətə uyğun olmamaq, onun gözünü göstərmək, təxəyyül etmək, aydındır. Necə Allah Subhanahu buyurur ki, onlar cəmaatı gözlərin, yəni təxəyyül etdilər, göstərdilər elə, həqiqətdə elə deyil. Yəni doğrudan da sehir həqiqətdə elə deyil, sadəcə onların cəmaatı gözünə elə gəlir. Və Allah Subhanahu bu Əraf surəsi 116-cı ayədir. Başqa ayədə buyurur ki, Taha surəsi 65-66-da yuxayyulu ileyhi min sihrihim ennəhə təs'a. Və onlara elə gəlirdi ki, Musa Aleyhisselamın söhbətində ki, asası belə sürünür. İlan olub. Ona görə bəzi alimlər götürür ki, sehir həqiqətdəndir, yoxsa təxəyyüldür. Həqiqət deyil. İnşallah gələcək. Və əslində sehir bəyənilmir İslamda. Bəyənilmir, çünki şeytanlarla əlaqəli bir elmdir bu, əməldir. Ona görə dinimiz inkar edib bu əməli. Yəni, nə şeytanlarla əlaqəlidir, hamısı inkar edib. Və xüsusən də sehirbazlar da bu işi görmək üçün istifadə edirlər cinlərdən, şeytanlardan. Və şəri mənada isə sehir isə o cürbəcür yollarla, təsir edici yollarla, yəni bədəndə, qəlbdə xəstəlik gətirib çıxarmaq, ölümə gətirib çıxarmaq, kişi ilə qadını ayırmaq, aydındır, bir elmdir, bir əməldir sehir özü. Ona görə alimlər ixtilaf ediblər. Sehir həqiqətən həqiqidir, yoxsa təxəyyüldür, xəyallardadır. Yəni, sənə elə gəlir, yoxsa həqiqətən də doğrudan ələdir. Yəni, belə baxanda, məsələn, burada alimlər iki qismə bölünüb. Bəziləri deyir ki, təxəyyüldür, həqiqətdir. O dəlil də Taha surəsi 66, bir də Əraf 116.
Və bəzi alimlər deyiblər ki, yox, həqiqətdir. Təxəyyül deyil. Lakin əslində baxanda bunu bilmək üçün həqiqətdir, yoxsa təxəyyüldür. Bunu bilmək üçün baxmaq lazım sehirin növünə. Çünki elə sehirlər var ki, doğrudan da cinlərin vasitəsilə edir şeytanların. Elə sehirlər var ki, otla və s. edilir. Aydındır. Otla və s. edilir. Ona görə bəzi alimlər deyirlər ki, sehirin növünə baxmaqla bilmək olur. Bu həqiqətəndir, yoxsa təxəyyüldür. Belə ayırma olar. Baxmayaraq, hər iki rəyə yox. Hansı ki, biri deyib mütləqən təxəyyüldür, o birisi mütləqən deyib ki, həqiqətdir. Həmçinin bəzi o alimlər ki, deyiblər həqiqətəndir, təxəyyül deyil bu. Doğrudan da bu necə var, olur. Onlar özləri ixtilaf ediblər. Sehrin özlüyündə təsiri var və yoxsa özlüyündə təsiri yoxdur. Yəni, sehir özlüyündə təsir edicidir, yoxsa təsir edici deyil. Bunlar həqiqəti deyənlər ki, sehir həqiqətdir. Onlar özləri ixtilaf ediblər. Sehirin təsiri var, yox. Bəzilər deyib ki, təsiri var. Yox, birinci rəy deyib ki, təsiri yoxdur. Çünki Allah Subhanahu buyurur ki, Bəqərə surəsi 102-ci ayədə وَمَا هُمْ بِدَارِّينَ بِهِ مِنْ أَحَدٍ إِلَّا بِإِذْنِ اللّٰهِ Yəni, onlar heç kəsə zərər, Allahın izni olmadan onlar heç kəsə zərər verməzlər. Deməli, təsirsizdir belə əslində. Yəni, Allahın izni olmadan elə bilməz, təsir edə bilməz. Özlüyündə təsir edən deyil o. Allah izin verir. Allahın izni ilədir. Bir də Bəqərə 102-ni oxu bir dənə. Süleymanın səltənətinə dair şeytanların oxuduqlarına uydular. Süleyman kafir olmadı. Lakin şeytanlar sehri və Babildə Harut və Marut adlı. Bu necə olmuşdu bu ayədə? Nazil olmaq səbəbi? Süleyman Aleyhisselam cinlərin dilini bilirdi. Cinlər ona xidmət edirdilər. Və gördü ki, bəzi cinlər sehirlə məşğuldular. Götürdü onlardan o sehir vərələn kitabın, bastırdı öz taxtının altında. Aydındır. Və Süleyman Aleyhisselam da xidmətçilər idi cinlər. Və hasası var idi. Hələ oturub belə taxtada dünyasını dəyişir. Belə söykənir belə hasaya, dayanır. Cinlər də dayanırlar. Elə bilirlər ki, sağdır. Qurt da başlayır taxtanı yeməyə. Təsəvvür neçə il keçir. Elə Allah gəlib hasa çatır ki, artıq Süleymanı saxlaya bilmir. Süleyman da Peyğəmbər də çürümür. Cinlər də görsən ki, qeybi bilmirlər cinlər. Çünki bilsəydilər, bilərdilər ki, Süleyman ölüb. Diyanlar belə. Taxta sınanda görürlər ki, Süleyman yıxıldı yerə. Aydındır. Və bəzi yahudilərdən o Süleyman əleyhinə olanlar, hansı ki, o Peyğəmbər də öldü, istəyirlər desinlər ki, Süleyman əleyhissalam seyirbaz olub. Peyğəmbər olmayıb, bəs inansız dəlil taxtının altındadır. Bəs çıxardılar görə kitab ki, Süleyman seyirbaz idi, küfrlə məşğul olurdu. Ona görə Allah Subhanahu deyir ki, Süleyman küfr etmədi. O söhbətə görə. Yəni, Süleyman seyirbazla məşğul olurdu. Bir dənə də oxu, yəni əvvəldən. Möhtəzələ oxuma. Süleymanın səltənətinə dair şeytanların oxuduqlarına uydular. Süleyman kafir olmadı. Lakin şeytanlar sehri Babildə Harut və Marut adlı iki mələyə nazil olanları xalqa öyrədərək kafir oldular. Halbuki biz imtihanıq. Sən gəl kafir olma deməmiş, heç kəsə sehir öyrətmirdilər. Yenə də ər-arvad arasında nifaq salan işləri onlardan öyrənirdilər. Ayə deyir, bəzi şeylərin təsirindən danışır. Lakin onlar Allahın izni olmadan heç kəsə zərər verə bilməzdilər. Allah Allahın izni olmadan heç kəsə zərər verməzlər. Ona görə bəzilər deyib ki, sehir özlüyündə təsir edici deyil. Onlar ancaq özlərinə faydası olmayan, zərər verən şeyləri öyrənirdilər. Həqiqətən onlar belə şeyləri satın alanların ahirətdə payı olmadığını yaxşı bilirlər. Baş ki, onlar özlərini nə qədər yaramaz bir şeyə satdıqlarını biləydilər. Bunu göstərir ki, sehirin yəni əməlinin pisliyi. Pisliyir. Ona görə bəzi alimlər deyir ki, özlüyündə təsiri yoxdur.
Və lakin ikinci rəydə deyir ki, mütləqən təsiri var. Yəni, ikinci rəy deyib ki, bəli, təsiri var. Bəziləri deyib ki, indi o təsiri var. Onlar özləri iki yerə bölünüblər. Deyiblər, mütləqən hər bir növü təsiri var. Bəziləri deyib, yox. Bir dənə qadınla kişinin arasında təsir edirlər. Qadınla kişinin arasında fitnə elə bilirlər. Başqa şeylərdə yox. Təsir edici deyil. Yəni, fikir versən, bunlar rəylər damısı alimlərdən və alimlər də çoxdur, qardaşlar. Alimlər çoxdur. Hər kəs də öz elminə görə danışıb. Elminə görə danışıb. Bu elmdə belə şey, bu adı şeydir. Nədə qardaşa gəlib deyirlər ki, alimlər şübhəli, bu belə deyir, o belə deyir. Yəni, hər kəs elminə görə danışır. Adil, bu təbii haldır. Ona görə sənin çaşdırmasa, bu belə deyir, görsən, buraya gəlir, belə deyir, buraya gəlir, belə deyir. Bu təbii haldır. Elm dilində bu adi məsələdir. Sadəcə biz baxırıq, hansı daha dəlilə uyğundur, dəlili güclü onu götürürük. Çünki bizdə müəyyən bir adama təqlid yoxdur. Aydındır, qardaşlar. Ona görə bəzi alimlər deyirlər ki, təsir edici də özlüyündə, lakin hər şeydə yox, bir dənə qadınla kişinin arasında bölmək üçün. Ona görə ən yaxşı, yəni kim sehr barədə, onların məsələn ixtilafı barədə, növləri barədə öyrənmək istəyirsə, hələ Bəqərə surəsi 102-ci ayəni ki, oxuduq bizdə tərcüməsin. Yaxşı məsləhətdir, məsələn, əgər bacarsa ərəbcə, təfsirlərə bax. Orada xüsusən bu məsələni geniş müzakirə edirlər, təfsir əhli, xüsusən Qurtubinin və Tabari, məsələn, təfsirlərin şahı, hətta İbn Kəsirin özü. Aydındır. 102 Bəqərə 102 sehr barədə nə var? Oradan sən geniş məlumat ala bilərsən. Ən yaxşı. O birisi danışdığı şeydəndir, hədisdə gəlir, o sökənir. Hə, rivayətlərdə. Hətta əhl-i təfsir də onu qeyd edir. Əhl-i təfsir də onu qeyd edir. Yaxşı, sonra həmçinin sehri öyrənmək haramdır, aydındır. Həmçinin öyrətmək də İslamda. Yaxşı, sehrin hökmü aydındır, haramdır. Və sehirbazın hökmü kim ona məşğuldur. İndi burada bəzi alimlər deyiblər ki, sehrin özü küfürdür. Çünki Bəqərə 102. Sehrin özü küfürdür. Çünki orada deyir, və mə kəfərə Süleyman. Süleyman kafir olmadı. Küfür etmədi. Yəni, sehir, yəni bu göstər dəlildir ki, sehir küfürdür. Və sonra bildirir ki, şeytanlar küfür etdi. Onlar məşğul oldu bu işdən. Aydındır. Amma sehirin özü, sehirbazın özü məsələn, sehirbazın özü, burada alimlər ixtilaf ediblər. Bəzi alimlər deyiblər ki, sehirbaz kafirdir. Yəni təfsilatsız. İmam Əhməd və başqaları. Bəzi alimlər təfsilat veriblər məsələyə. Deyiblər ki, baxmaq lazımdır o sehirbaz o sehri necə eləyir? Əgər şeytanların vasitəsilə edirsə, kafirdir. Yox, əgər sehirbazın daha doğrusu şeytanların vasitəsilə etmirsə, məsələn, otlarla azad edirsə, mən zəhərləyir və ya xəstələndirir, aydındır və ya irgəndirir, münasibəti pozur, səbəb olur. O, yəni, təkfir etmirlər, baxmayaraq asi sayılır onu. Aydındır. Ona görə bəzi alimlər təfsilat ediblər. Onu göstərir ki, sehirbaz dərhal ki, təkfir eləmək olmaz. Baxmaq lazımdır halına. O necə sehir eləyir? Cinlərlə, ulduzdan əlaqəlidir, yoxsa yox, yoxsa adi təbii şeylərlə, ədəvatlarla və s. Və ona görə İmam Nəvəvidə və başqaları da deyir ki, sehirbazın hökmü sehrin növündən asılıdır. Sehirbaza hökm vermək üçün onun sehrinə baxmaq lazımdır. Var sehirbaz cinlərlə əlaqəlidir. Hə, kafirdir. Çünki o cinlərlə əlaqəyə girəndə təbii ki, cinlər üçün nəsə eləyir o. Küfürlər eləyir, ona görə. Var
Elə seyirbazlar var ki, onlar otlarla zadla eləyir, onlar fərqlidir. Alimlər fərqləndiriblər. Ona görə Sabuni deyir ki, rahiməhullah, kim seyrlə məşğul olsa və etiqad eləsə ki, seyr özlüyündə zərər verir, fayda verir, Allahın izni olmadan küfr edir, o kafirdir. Ona görə seyrbazın halına baxma lazım, qardaşlar. Seyrbaz olan ki, bu dərhal kafir demək olmaz. Baxma lazım halına, o sehrin növünə və s. Həmçinin, ona görə Əbu Hanifə rahimehullah deyir ki, əgər etiqad eləsə ki, şeytanlar özləri nəsə eləyir, Allahın istəyi olmadan kafir olur. Əgər etiqadı bu olmasa, sadəcə təxəyyün eləsə, ona elə gəlsə nəsə, ki, o nəsə eləyir, o küfür etmir. Asi olur, fasıq olur. Əbu Hanifədən belə rəy var, həmçinin Şafii də belə deyir və bəzi həmbəlilər. Bəzi həmbəlilər də buyurur, deyir ki, sehir əgər cürbəcür ədavatlarla eləyirsə, o asidir və kafir olmur. Deməli, seyirbazların halı var. Təyin eləmək üçün hökmü gələk nə elmək lazımdır? Sehrin halına baxma lazım, növünə. Hansı növünə eləyir? Deməli, sehir haramdır, öyrənmək də haramdır, öyrətmək də haramdır və hökmü ümumən küfürdür. Hökmü ümumən küfürdür. Lakin seyirbazın özü kafir olur, bəzi hallarda kafir olmur. Yəni, bəzi alimlər hətta təfsilat veriblər buna. Amma söhbət gedir, seyirbaz tövbə eləsə, onun tövbəsi qəbuldur, yoxsa yox. Yəni, seyirbaz tövbə eləsə. Bəzi alimlər, hətta demək olar çoxsu, məsələn, İmam Əhməd, İmam Malik, deyirlər ki, tövbəsi qəbul deyil. Yəni, seyirbazın tövbəsi qəbul deyil, hökm də birisi də ölümdür. Ölümdür, lakin yenə deyirəm ki, sən öldürülməzsən. Birdən baxıcı seyirbaz görürsə, sən öldürülməzsən. Onu kim eləyir? Dövlət eləyir. Qazı eləyir, hakim eləyir. Hakim təyin etdiyi qazı hökm verir. Əgər eləmirlərsə, özləri cavab verəcəklər qiyamət günü. Yəni, sənlik deyil. Sən hakim deyilsən. Deməli, amma bəzi rəyə görə alimlərin deyirlər ki, tövbəsi qəbuldur. Yəni, tövbə eləsə buraxılır. Bu da İmam Əhməddən başqa bir rivayətdə və Şafii də bunu deyib. Rahiməhumullah. Aydındır deməli, qardaşlar. Yəni, bu sehrə aid ümumən xülasədir. Düzdür, gəlib hədisdə ki, həddi ölümdür, yəni qılıncla boynu vurmaq. İmam Tirmizi rivayət edib, lakin bu hədis zəifdir. Bu hədisdə, yəni onu da bilin ki, hədis sözü zəifdir. Amma baxmayaraq hədis zəif olsa da, alimlər fətva veriblər ki, bəli, seyirbaz öldürülür. Və ən güclü dəlillərindən də biri nədir? Umar Xattab xilafətində əmr edir ki, seyirbazları öldürün. Və 3 dənə seyirbazı öldürürlər. Aydındır. Onu dəlildir ki, hökmü ölümdür. Yəni, hakim baxır da bu şey. Hakim. Ömər hakim idi, ona görə əmr elədi. Sən yox. Bu qıssa xülasə, bu İslamdan çıxardan bu məsələyə. Amma o ki, qaldı indi gedmək onun yanına. Çünki bəzi rivayətlər var ki, 40 gün qəbul olunmur. Birdən gedib elə baxmaq istəyirsən və ya onu dəvət etmək istəyirsən. Sadəcə gedmək. Çünki hədisdə gəlib ki, gedən və təsdiqləyən onu. Amma gedən, təsdiqləməyən baxır onu ne üçün gedir? Məsələn, biri var, gedir sual üçün, aydındır, onu yoxlamaq üçün. Onun yalandır, yoxsa bu caizdir. Bu caizdir, lakin bilən adam gedməlidir. Sən şerbazdır da, təhsil eləyərsən, Allahlar səni. Bilən adam. Amma gedir kimsə onu, gedir inanır ona və s. O Peyğəmbər salsa, nasıl ona küfr etmişdi. Yəni, Quran yalan sayır. Ona görə Allahdan qorxmaq lazımdır
bu baxıcılardır və s. hələ elə gedmək olmaz. Xüsusən qadınlara aiddir. Yəni, qadınlar belə şeylər çox inanır. Onlar da o şərlatanlar, dəccallar, tağutlar, onlar da bunu şeylərdən istifadə edirlər və istifadə edirlər qadınlardan pullarından və başlayırlar onlara demək ki, belə olacaq, belə olacaq, belə olacaq, bunlar hamısı olmaz. Çünki Peyğəmbər salsın deyib ki, kim baxıcının yanına getsə və onu təsdiqləsə, o küfr etmiş olur. Yəni, sonra burada müəllif rahimehullah 8-ci məsələni gətirir. 8-ci məsələ də deməli, deyir ki, rahimehullah Əs-səmin muzaharatul müşrikin və muavanatuhum aləl muslimin və dalil qavluhu ta'ala və mən yətəvəlləhum minkum fə innəhu minhum innəllaha la yəhdil qavmə zalimin. Kim? Yəni, müşriklərə kömək eləmək. Müsəlmanlara qarşı müşriklərə kömək eləmək, onlara özləri yaxşı göstərmək bu məsələdir. Və Allah subhanətlə buyurur ki, kim onlara kömək eləsə, o da onlardandır. Allah zalim qovmə hidayət verməz, düz yolu oynatməz. İnşallah bu qalsın gələn bu da mövzu mühümdir. Çünki təkfirçilər bu mövzuda əsas tutub. İnşallah götürəcəyik ki, bu ayə mənası nədir ümumiyyətlə? Kim onlara dost tutsa. Yaxşı, inşallah Allah bilir düzün. İnşallah gələn dərsimizdə bu məsələni danışarıq.